məktəblərdən yeni dərslər olacaq. Müasir dövrdür, yeni texnologiyalar, nanotexnologiyalar dövrüdür, süni intellekt və s. və ilə axır. Və deyirlər ki, bütün bunları məktəblərdə öyrədəcəklər. Yaxşı, bütün bunları məktəblərdə kim öyrədəcək, nə vaxtdan öyrədəcək, şagirdlər bununla nə əldə edəcəklər, bu indiki kifayət qədər gərgin olan dərs prosesinin üstündə bir də bu əlavə olanda şagird bunu necə qavrayacaq? Və ən önəmlisi bunun üçün praktiki cəhətdən, yəni nəyəsə göstərmək üçün əlimizdə kifayət qədər materiallar varmı? Bu da önəmli tərəfidir məsələnin, çünki sadəcə oxumaqla bunlara yiyələnmək də mümkün deyil deyə düşünürəm. Baxaq. Növbəti tədris ilində məktəblərdə nanotexnologiya, süni intellekt kimi sahələri əhatə edən məzmunun tətbiqi planlaşdırılır. Ekspertlərin sözlərinə görə, nano və rəqəmsal texnologiyalardan istifadə ötən əsrin 50-ci illərindən etibarən dünyanın əksər inkişaf etmiş ölkələrinin tədris sisteminə daxil edilib. Bizim ümumi təhsil müəssisələrində də bu biliklərin öyrədilməsinə çoxdan ehtiyac var idi. Nəzərə alsaq ki, bu günləri bütün istehsalat xidmət sahələri tamamilə elektron xidmətlər vasitəsilə həyata keçirir və ona görə də bu biliklərin öyrədilməsi vacibdir. Avropa və Amerika ölkələrində, xüsusən Finlandiyada, Cənubi Koreyada nanotexnologiya dərsləri fizika, kimya və biologiya fənlərinin daxilində bu və ya digər fəsillər olaraq keçirilir. Təbiət, texnologiya, kimya, fizika, mühəndislik və riyaziyyat fənlərinin tədrisi ayrı-ayrılıqda yox, əlaqəli şəkildə öyrədilir. Şagirdlərdə 21-ci əsr bacarıqları formalaşdırılır. Bu günlər bizim şagirdlərimiz kimyada yalnız və yalnız müəyyən reaksiyalara öyrənirlər, məhlulları öyrənirlər və yaxud da fizikada müəyyən elementləri öyrənirlər, amma bunun tətbiqi sahəsində, xammal məhsulunun səmərəli istifadə etmə sahəsindəki bilikləri bizim şagirdlərimizə tətbiq edilmir. Nanotexnologiya nəzəri biliklər deyil, praktiki vərdişləri formalaşdırmaya xidmət edəcək. Onlar müasir texnikanın, texnologiyadan baş çıxarmağı bacarmalıdırlar. Ona görə də təbii ki, həmin məlumatların dərsliyə gəlməsi, tədrisə gəlməsi, məzuna gəlməsi bu gün çox vacibdir. Mütəxəssislərin sözlərinə görə nanotexnologiyanın, süni intellektin tədrisi üçün orta məktəblərdə bu işi doğru düzgün bilən savadlı kadrlara ehtiyac var. Digər bir məqam isə bu fənlərin adi sinif otaqlarında deyil, hər bir avadanlıqla təmin olunan laboratoriyalarda keçirilməsi mütləqdir. Ola bilər bir çox yaxşı laboratoriyalar quraq, amma onun tədrisində mütəxəssis çatışmazlığı bizi incidəcək. Adətən IT sahəsində, mühəndislik sahəsində mütəxəssislərin yetişdirilməsini daha çox universitetə bitirəndən sonra başlayırıq. Amma biz ixtisaslaşmanı aşağılarda aparmış olsaq, şagirdləri gələcək hazırlayıb bu ixtisas seçimində rahat olacaq. Orta məktəbdə bunun tədrisi artıq şagirdlərin gələcək peşələrini seçmədə və bu sahəyə maraqlarının olub olmadığını öyrənməkdə onlara daha asan yol izləyəcəyi fikrindəyəm. Çünki artıq şagird bu kimi ağır mövzulardan orta məktəb illərində çox sadə bir dildə tanış olduqda artıq gələcəyinə yön verə bilər. Yəni bu sahəni seçəcəkmi və ya seçməyəcəkmi? Hazırda Azərbaycanda təhsil alan şagirdlərin sayı 1,6 milyon nəfərdir. Ekspertlər hesab edir ki, orta məktəblərdə bu biliklərin öyrədilməsi şagirdlərin daha geniş kütləyə çatdırılmasına yardımçı olacaq.